Sabunçu rayon Savalan qəsəbəsində hündür yerdə 2 sot torpaq sahəsində kupçalı 4 otaqlı həyət evi satılıb. Sol tərəfdən evin arxa hissəsinə, sağ tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Ətrafı da yaşayışdır. Sənəd həm evin, həm torpağın kupçasıdır. Marşrutda da yaxın məsafədədir. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Pol laminatdır. Sol tərəfdə mətbəx, pəncərəsi həyətə baxır. Bir otaq mətbəxdən sonra solda. Dəhlizin sonunda solda ikinci yataq otağı. Sağda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Yer üstü pollu, tavanı asma tavanlı və qonaq otağı. Evin qiyməti 98 min manat, sənəd kupça. Yerləşmə yeri Savalan qəsəbəsidir. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz.